Çox sağ olun söz verdiyiniz üçün. Müsaadənizlə Aşağı Rəqəbli Rəqəbli Avropa Çempionu İlman Səsiyan 20 il yaşında Mariana xanımın sosial şəbəkələrdə paylaşdığı bir post barədə fikir bildirmək istəyərdim. Təbii ki, bir Azərbaycanlı olaraq bütün Azərbaycan izmanlıqlarının beynəlxalq yarışlarda qazandığı uğurlar vətəndaşımız qürurlandırır. Və sizin paylaşdığınız postda statistika, yəni mənim diqqətimi daha çox cəlb elədi. İkinci olaraq bizi narahat edən bir məsələ var ki, ümumi səyahətimiz əlavə olunur, statistikada qeyd olunur, təşəkkür edirik, tədbirlərə çağırırsınız, amma maddi tərəfdən idmanlar yetərincə qiymətləndirilir. Təşəkkür Azərbaycanın təmsil etmək bayramınızda bağlandırmaq bizim vətəndaşlıq borcumuzu, bundan çox görülür. Həmişə də ölkəmizi təmsil etməyə daim hazır hər bir sahədə, həm idman, həm keyfiyyət, həm hər sahəsində. Ancaq qeyri-adi idman növlərimiz, xüsusilə fərqli idman növünə mücadiləyə asılı idmanlar öz həvəsinə sağlıq. Düşünürəm ki, Azərbaycan idmanlarının şəxsi uğuru hesab olunan bilər. İyi yetişdikdən sonra düşünürəm ki, artıq hərəkət idman növünü atıb, başqa idman növünə məşğul olunur.